Angliya parlament əzaları içki işla ministerga xət əvətib, Xitay zulümüdün qaçqan və Angliyadın panaqlıq diligən uyğurlağa avtomatik halda musabır salayeti bir işini tələb qıldı. Tarat Qolanın xəbirigi qarğanda Ərkin Demokratla Partisi tərpidin yazılğan məktubni Konservativla Partisi, İşçila Partisi, Şotlandiya Milli Partisi və Yeşilla Partisinin 44 nəfər parlament əzası və siyasi onla imzalığan bulub, məktubda hükümetini Xitay dövlətinin dini ziyankeşlikidən qeçib gəlgən barlıq uyğurğa avtomatik halda musabırlıq salayeti bir işigə çağırğan. Əngiliya Muhafizət Giyisinin xəbərdə Dünya Uyğur Qurultiyi Əngiliya İşxansının moderi Rəhimə Məhmudun sözünü nəqil qılıb, Uyğurlarının onu vətini Şərqi Türkistandan gəlgən barğansır köp dəlillə Uyğur xalqıqa qarşı ırqi qırğıncılıq elib bir vatqanlıqıqa işarət qılğan. Şikamın 20-ci ili 7-ci Oğuz, Xalqara Şərqi Türkistan Təşkilatla Birlikidən təşkilənən bir heyət, Ankara'da Türkiye İçki İşlam Ministeri Sulayman Soylu əpəni bilən görüşdü. Heyət, Xalqara Şərqi Türkistan Təşkilatla Birliki rəisi, Şərqi Türkistan Maarif və Həmkarlıq Cəmiyyəti rəisi Hidayetullah Oğuzxan, Şərqi Türkistan Ölümala Birliki rəisi Dr. Atavullah Şahyar, Şərqi Türkistan Media və Axbarat Cəmiyyəti rəisi Abduvariz Xotən, Şərqi Türkistan Soda Sanayiçilər Birləşməsinin vəkili Nizamidin Təmkini, Tüstük Buğrağın İlim və Mədəniyyət Vəxbi rəisi vəkili Dr. Abdikerim Buğra, Şərqi Türkistan Kişilik Hüquqını Küsüş Cəmiyyəti rəisi vəkili Adil Abduqadır Qatarlıqladın təşkilləngən bulub, Heyətni İçki İşlam Ministeri Sulayman Soylu Əpəndi işxansı da qobul qıldı. Heyət Minister Sulayman Soylu Əpəndiyə Uyğurlarının mədəniyyəti əks etdirilgən xatirə giləm hədiyə qıldı. Amerika hükümeti Hong Kong'un baş icraiye əməldari karilamını öz çıqalğan 11 adamını embargo tüzümlükəgi kırgızdı. Amerika Maliye Ministerliki ilan qılğan yazma bayanatı da 11 kişinin Hong Kong'un avtonomiyəsigə buzğunçılı qılğanlıqı və Hong Kong xalqının fikir bayan qılış və yığılış ərkinlikini çəkligənlik üçün caza tüzümlükəgi kırgızılgənliki təkidləndi. Caza tüzümlükəgə kırgızılgənlə içi də Hong Kong'un baş icraiye əməldari karilam, Saxçı qısmının komissarı Chris Tampinkin, sabıq saxçı başlıqı Stephen Lo Wai Chong və Hong Kong'un bir qısım yuqarı dərəcəlik əməldarları var. Cəzanın bir qısmı sübhidi də olanın Amerikadaki mal mülükləri müsadirə qılındı. Amerikadaki kişilərinin mu ola bilən soda qilişi çəklənidu. Amerika istihbaratı Xitay, Rusiya və İrandan 2020-ci yıllıq prezident saylamığa aralışışıdan əndişi qılmaqda. Dövlətli qarşı istihbarat bexətərlik mərkəzinin məsuli Xitay Trump'nın saylamda uftırışını ümid qılıdı. Rusiya Biden'a töhmət qılmaqçı buluvatıdı. İran bolsa demokratik orqanlığa buzğunçılıq qılmaqçı buluvatıdı, dedi. Dövlətli qarşı istihbarat və bexətərlik mərkəzinin məsuli Bill Ivanina Amerika Axbarat Orqanının bu üç dövlətinin politikə bərgən bahasını ortaqlaşdı. Dövlətlik casusluqa qarşıdırış bexətərlik mərkəzinin məsuli mündiq dedi. Xitay Prezident Trump'ni mölçərliqüsiz rəhbər dəb qaraydı, həm də onun saylamda qalibi qilişini xalabaydı. O Xitayna noyabrdiki saylamdan ilgiri Amerikanın siyasetini şekilləndiriş və Xitayğı qarşı edib qaraydıqan bir qısım siyasi ərbablağa bizim işiltişini küçəydiqanlıqını görsətdi. Bill Ivanina mındıq dedi. Xitay tacavuzçılıq hərkətinin xətiri və paydasını davamlıq baxalaydı. Lekin ula yıqınqı bir neçə işçi də Amerika hükümetinin Xitay virusi və Xiyostondiki Xitay konsolxanısının taqilişi tuğursudiki qədəm basqışlarını tənqid qıladığan sözlərini işiltib gəldi. Bir 191 adamını ilib mağan Hindistan avasiya şirkətinin bir ayırplanı tönögün keçdə Hindistanın cənubidiki Kalikut ayrıdırımıqa qonğanda uçuş yoldan çıxıb getib kəmdigəndə 16 adam qaza qıldı, 100-dən artıq adam yaralandı. Bu Boeing 737 tipliq yolucular ayrıplanı Hindistan avasiya şirkətinin tarmaq şirkətigə təvə bulub, şokini Ərəb Birləşmə Xəlifəlikinin Dubeydən Hindistanın Kalikutqa qarab uçıqan.
Şu yer vaqti 7-nji jesla keşte yolucular ayroplani Kalikut aerodromiga qonğanda uçuş yoldan çıkıp ketip 9 metr çoŋqurluqtiki azgalğa tüşüp ketgen. Baxtki yarşa ayroplanğa ot ketmegen. Ayroplan uçuş yoldan çıkıp ketgenden keyin ikkiga bölüngen. Ayroplan qaldıqları uçuş yolunun hemme yerige çiçilip ketgen. Vaqada iki uçuqçını öz içige alğan 16 adam qaza qılğan, 123 adam yaralanğan. Yaradarlar doktorxanağa ilip berilğan.